ki, biləsiniz, ulduzun qonağı ifaçıdır. Amma ifasında və tərzində özünə məxsusluq var. Ətraflı ulduzun qonağı rubrikasında. Şıllaqdan sonra zədələnmiş dırnaqların bərpası mümkün imiş. Bəzən düzəni izləyin. Desertin menyusunda südlü səhər yeməyidir. Var fitness, bir də var üz fitnessi. Özünə bax, bundan danışacaq. Virtual turumuz isə İstanbul körpülərinədir. Beləliklə, başladıq. Hər vaxtın xeyir olsun, Aytən. Necəsən? Xoş gördük, Sabina. Yaxşıyam, özümü çox yaxşı hiss eləyirəm. Əslində, bilirəm sən niyə özünü yaxşı hiss eləyirsən. Çünki bugünkü geyimin çox rahatdır, çox sərbəstdir və düşünürəm, insan belə bir geyimdə olanda, ümumiyyətlə, hansısa gün ərzində çoxlu işləri var, planları varsa, bax, bu tərzdə geyinsə əla olur. Çünki insan yorulmur, dikdaban deyil və dəbli də görsənir eyni zaman. Bax, çox bəyəndim bugünkü Hatta, obrazı. Bax, bəli, necə yumuşaqdır, çox yaxşı yumuşaqdır. Qış, belə deyim, payız, belə deyim, zamanı çox dəbli görsənir və bu ilin trendi. Də hətta bunu da söyləyərdim, xanımlar alıb istifadə edə bilər əlbəttə. Tamamilə doğrudur. Bax, sən də klassik geyimsən, bugün daha fərqli görsənirsən və necə hesab edirsən? Yəni, xanımın geyimi onun obrazına təsir göstərə bilərmi? Xüsusi özümü düşəm, əlbəttə təsir göstərir. Çünki əslində xanım hansı bir obrazı geyinsə, məsələn, klassik geyimdirsə, artıq çalışırıq özümüz də biraz xanım xatın davranaq, belə deyim, danışığımıza fikir verək, hərəkətlərimizə. Amma daha rahat sport, krasovka, yəni giyinəndə ora-bura qaçırsan, daha çılğın olursan və hətta danışığım belə, məsələn, mənim fərqli olur geyimdən asılı olaraq. Bax, məndə geyim bilirsən, necə əhval-ruhiyyəmə təsir göstər, əgər özümü çox dəbli hiss edirəm, qəşəng hiss edirəmsə, bütün dünya dağılsın, eyb yox, yenə də mən güclü hiss eləyəcəm, yenə də mənim güclü olmaq üçün bir səbəbim var. Və fikir verirəm ki, bilmirəm, bu yaxşıdır yoxsa pisdir, amma geyimin, mənim ümumi görüntümün, mənim əhval-ruhiyyəm üzərindəki, yəni təsiri doğrudan da lazım olduğundan daha çoxdur, sanki bax, mənə belə gəlir. Bax, sonra da deyirlər ki, niyə xanımlar bu qədər pulu şopinqa və geyimlərə xərcləyir? Əlbəttə, bu bizim əhval-ruhiyyəmizə təsir göstərir. Bax, ona görə çalışırıq geyimlərlə belə hər zaman özümüzü daha yaxşı hiss eləyək və gümrah olaq. Əslində, bu çox yaxşı bir haldır. Ona görə ki, məsələn, qadının xoşbəxt olması gör nə qədər asandır. Adi bir dırnaq boyası, sevdiyimiz, xoşumuza gələn rəng dırnaq boyası belə bizim əhvalımızı yaxşılaşdıra bilər. Bəli, dəyərli izləyicilərimiz, odur ki, siz isə ekrana yaxın əyləşin və sizin də keyfiniz hal-hazırda çox əla olacaq. Çünki biz efirdəyik və baxmağa nə var bugün də sizin üçün biri-birindən fərqli və maraqlı sürətlər hazırlayıb, bir saat ərzində isə sizinlə mən Sabina və Aytən olacaq. Tamamilə doğrudur, xanımlar və cənablar, xoş gördük sizi. Mən düşünürəm ki, bir saat doğrudan da sizə maraqlı gələcək. Beləliklə, ilk rubrikamıza keçid alırıq və ilk rubrikamız qonaqlı qaralı rubrikada, ulduzun qonağı rubrikasıdır. Həmişə düşünürəm ki, ulduz çox qonaqpərvər qızdır və hər dəfə usanmadan necə maraqlı bir gənclər, xüsusən də gəncləri tapır və hər dəfə, məsələn, ulduzun qonağında mən sevinirəm. Nə yaxşı bizim belə gənclərimiz var, belə istedadlı uşaqlarımız var deyirəm. Tamamilə razıyam və bugünkü ulduzun qonağı əlbəttə gənc ifaçıdır, amma buna baxmayaraq o artıq təcrübəlidir və hardasa peşəkar hesab oluna bilər, çünki Azərbaycanda keçirilən səs Azərbaycanın iştirakçısıdır. Bundan əlavə, əlbəttə Azərbaycanı bir neçə beynəlxalq müsabiqələrdə təmsil edib və hətta səhv eləmirəmsə Avropanın ən xarizmatik ifaçısı adını qazanıb bax, Tofiq. Hətta nə gözəl, doğrudan da tamamilə çox yaxşı bir halda Tofiq Acıyev fərqlənir ifaçı olaraq, məsələn, bax, onun Səndən sonra, yoxsa sən gedəndən sonra çox bəyənirəm o mahnısını. İndi həmişə özüm qulaq asırdım və indi gördüm ki, ulduzun qonağı sən demə Tofiq Hacıyevdir. Mən də elə həvəslə sizinlə birlikdə onu izləməyə hazıram. Vaxtınız xeyir olsun, əziz dostlar. Ulduzun qonağı yenidən efirdədir və sizinlə mənəm Ulduz Bayram və Tofiq Hacıyev. Xoş gəldiniz, Tofiq. Çox sağ olun. Əslində, bugün qərar vermişdik ki, yerlərimizi dəyişək, çünki bir ulduzdur mənim qonağım. Ona görə də ulduzun qonağı olaraq bugün mən ələşməliydim. Mən istəyərdim, sən də suallara cavab verəsən, görə necə olur belə qonaq kürsüsündə oturmaq. Əslində, çox istəyərdim. Həmcə suallar verən tərəfəm. Bir dəfə də mənə sual verin deyə çox vaxt istəyirəm, amma hələ ki, qismət olmayıb. Bəlkə sən bir layihə eləyəsən, mən gəlib qonağın olum.
İnşallah, sevə-sevə. Yəni, dostlar, siz Tofiqi də tanıyırsınız gənclər verilişindən və bilirsiniz ki, o həm də rejissor kimi də çox-çox uğurlu işləri var. Təşəkkür edirəm. Və ona görə mən bu sualı elə başdan onu verdim ki, yəni, var elə bir layihə planı ki, hansı ki, orada yəni, ya aparıcı ola bilərsən və yaxud da bu ilə bağlı, yəni, musiqi yox. Çox var deyəcəm, biraz yəni, yaxşı çıxmayacaq bilməm, yox. Yox, olsun, dinin. Həqiqətən çoxdur, amma hansını çatdırım onları bilmirəm. Bu proses məndə çox, ən çətin proses məndə nələrisə cədvələ düzməkdir, qaydasında eləməkdir. Mən çox xaos adamam, yəni hər şey qarışdıran insanam. Bir gün ərzində 4 dənə işi birdən görməyə çalışan adamım. Ona görə biraz proses həm əslində güya ki, tez eləyirəm, hamısını bir günə salaram, həm də özümü ləngidirəm bu proseslərdə. Qarışıq olduğuna görə, məsələn, mən belə bir insanam, mən aydın olsun mənim üçün. Yəni ki, mən o aydın olduğunu onu görmədikcə heç nə eləyə bilmirəm və qarışıram. Ona görə həmişə mən planlayıram və o planladıqdan sonra artıq beynimdə də bir şəkil yaranır. Realist adam, mən amma xəyal pərəst olduğuma görə bu proses məndə... Ola bilər, bəlkə mən özümü realist hesab eləmirəm əslində, yəni ki, mən də, belə düzdür, bəlkə də elədir. Yəni, çünki fantaziya məsələsi var, məndə o qədər də güclü deyil, məsələn, fantaziyalar. Çünki mən bir alınmamış, artıq onun xəyalını qurub, həmin gün, istəyirəm bu gün onu alındırım və o biri real iş bugündür, o biri dünən ki, aləm bir-birinə qarışır, amma şükürlər olsun əslində. Alınır hamısı, ya gec də olsa hamısı bir-bir alınır. Yəni, əsas odur ki, özünsən. Yəni, bu sənsən və bunu dəyişmək çalışmırsan. Yəni ki, yaxşı məndə dəyişməsi də lazımdır, amma yenə də. Yazmaqla, yəni ki, yaza bilərsən, məsələn. Yazıram da, yazmaq da xeyr eləmir düzü. Çünki unutqanlıq var, işlər çox olduğuna bağlı. Məsələn, Ulduz, mən uşaq tamaşalarına musiqilər yazam. Yəni, musiqi tərtibatını. Bu prosesi eləyə-eləyə, həm də başqa bir kanaldan, deyək ki, aparcılıq təklif olunur ki, səhər verilişi ilə bağlı bu yaxınlarda bir təklif var idi. Bilmirəm, inşallah qismət olsa dəyərləndirəcəm. Bununla yanaşı da bilirsən ki, mən Ruslanla, Ruslan Alşanla işləyirəm, yəni bizim TG Entertainmentdə. Onun kariyerasının işləri var, məsələn, onun klipi var, onun mahansının yazılması var, onun hansısa bir verilişdə təbliğ olması var. Bununla da məşğul olaram, bununla yanaşı öz şəxsi kariyeram da var, yəni onu da eləmək üçün öz mahnılarım var, hansı ki, mahnıdan ötürü hansısa bir musiqiçi ilə danışmalısam, bu proseslər... Çox yorucudur. Hə, məndə belə. Yəni, bilsən necə... Əslində, zövq verir, amma yorucu olmalı. Düzdür, əlbəttə ki, mən o məsələdə başa düşəm. Yəni, incisənin içində çox vaxt məsuliyyət sənin üstündə olur. Sən fikirləşməlisən, sən yönləndirməlisən hamısı. Bu insanı biraz yorur əslində. Yəni, məsələn, adi işlərdə sən səhər gedirsən, işə axşam gəlirsən, müəyyən bir iş planı var, onları həll edirsən və salam. Gəlirsən evə və salam, bir də sabah səhər işə gedənə qədər. Amma bizim işdə elə yox. Amma yəni, bir elə bir ki, vaxt olur ki, mən o həyatı, yəni o həyat üçün darıxıram ki, bəzən deyirəm ki, kaş ki, heç bir məsuliyyət olmazdı. Yəni, mən səhər işə gedərim, axşam evə gələrdim və heç nə fikirləşməzdim də iş barəsində. Bəzən bu o həddə çatır. Yəni, artıq insan yorulur. Amma sonra deyirəm ki, mən heç bir həftə belə buna dözə bilmərəm də. Yəni, bizim artıq bu xəmrimiz belə yorulur. Mən belə başa düşürəm. Yaxşı onda. Sən mənə de görüm, nə planlar var? Planlar hal-hazırda... Çoxdur. Çoxdur. Qarışıqdır. Eynidir. Çoxdur, qarışıqdır. Bilinən nə var? Bilinən hal-hazırda yadıma salmağa çalışıram ona görə. Yenə bir uşaq tamaşası var, hansı ki, bu yaxınlarda Sumqayıt şəhərində artıq. Mənim üçün bu bir də uğur oldu ki, Bakıdan sonra artıq növbəti bir şəhərdə uşaq tamaşasında musiqi tədribat elədim. İndi yenə Bakıya qayıdırıq. Yenə Bakıda bir uşaq tamaşası var, onun musiqi tədribatçı olacaq. Bunu yazmalıyam. Bundan yanaşı bir film təklifi gəlib, onun soundtrackini yazmalıyam. Bundan yanaşı özümün Arslan növrəsi ilə bir duet deməyim ona. Yəni, Arslan növrəsinin müşahidi ilə bir mahnım var. Onun klipləri ilə bağlı... Onun klipi ilə bağlı proses gedir. Sonra onun remix variantı olmalıdır. Və Sən adlı bir mahnım var, onun klipi hal-hazırda çəkilir. Həqiqətən proses çoxdur, amma heç birin tezliklə belə ötürüb çıxarda bilmirəm ki, deyim ki, hə, baxın, bu olub da yəni. Kanadada bir klip çəkdirmişik, onun montajı gedir, bəli. Doğrudan? Bu mənim üçün doğrudan böyük addım oldu. Aaa!
mən bilmirdim. Mənə ayıb olsun. Yəni dostlar, tabii ki, mənim çox yaxın dostumdur və mən bunu bilmirdim və burada öyrəndim. Danış görüm, necə oldu? Bu mahnıda əslində mən əziz tamaşaçılar deyim ki, Ulduz xanım bu mahnının klipində oynayacaqdı. Bəli, dəvət eləmişdim və çox xahiş eləmişdim ki, sən ol. Biraz iş prosesindən bağlı ola bilmədi. Yadına gəlsin, King of the Night. Yadımdadır. İngilisində mahnı. Kanada'da çəkdin onu. Bəli, bəli. Onun, yəni, əslində xeyirlisi beləymiş. Çünki səndə alınmadı, sonra mənim işlərim oldu, alınmadı. Bəli, çox belə. Mən sənə deyim ki, həqiqətən mən bir ara fikirləşdim ki, artıq burada nəsə var. Yəni, bu mənlik bir şey deyil və həqiqətən bu alınmır. Yəni, mən elə bir insanam ki, mən söz verdimsə sözümü tutub onu eləməyə çalışan insanam. Yəni, maksimum dərəcədə mən söz verdimsə öz işimi belə atarım, söz verdiyim işi görürəm. Amma iş elə gətirdi ki, yəni ki, alınmırdı nəsə. Yəqin ki, dedim ki, bu belə məsələdir. Həqiqətən, hər şeydə bir xeyir var və xeyirlisi belə oldu. Çox sevindim, yəni çox özümü pis hiss edirdim buna görə. Yəni, səni pis vəziyyətə qoymaq heç istəməzdim. Bir tərəfdən özümə görə ki, mən söz vermişdim. İkinci dəfə isə mən dostumsan. Onda belə eləyək, tamaşaçıların önündə, gözlərinin qarşısında mən sənə təklif edeyim. Yeni mahnımda rol alarsam mı? Belə bir prosesi döndüm. Və artıq tamaşaçıların qarşısında da hər dediyimə görə qaçış yoxdur. Çox sağ olun. Burada, amma inanırsan, o klip üçündə mən gənclikdə sənə söz vermişdim yanımda. Ümid edirəm, bu elə olmayacaq. Yox, bu elə olmayacaq. Artıq vaxt təyin olunub. Onda biraz vaxt təyin olmamışdı. Burada artıq mənim beynimdədir o. Və belə, mən uğurlar arzulayıram həmin klip üçün sənə. Bir də indiyə qədər olan, yəni ki, sən bu qədər işi birlikdə görürsən, bu o deməkdir ki, sən lazımlı insansan. Yəni ki, bu çox önəmli bir nüansdır. Yəni, lazımlı biri olmaq üçün çalışır hər kəsdə. Yəni, nə xoş, nə gözəl bizə ki, biz lazımlı biriyik, kimlərsə üçün faydamız olur, deyir. İndi mənə maraqlıdır, sən, bax, bu sənətdə gənc, sən mi danışaqdır, gənc ifaçılara çox azdır dəstək. Demək olar ki, yoxdur. Yenə bir xanımlar, məsələn, bir neçə xanım tanıram ki, onlar haradasa modelliklə mi, hansısa bir çəkişlərdə iştirak edib pul qazanaraq musiqiyə bunu yatıra bilirlər. Amma olanlara daha da biraz çətindir. Çox çətindir. Yəni, ona görə mən bu tərəfdən sual vermək istəyirəm ki, sən bu tərəfini necə edirsən? Bu tərəfin ancaq özüm də sırf bir deyək ki, qazanc olur, haradasa bir ifadan qazanc qazanırım. Sırf inan onun heç bir qəpiyi, yəni o da özümə də əslində, amma yəni şəxsi maraqlarıma xərcləyə bilmirəm. Sırf sırası yeni mahnı, yeni klip, bu klipin montajı üçün ancaq bu prosesə gedir. Çətindir, amma mənim özüm üçün şəxsən bu motivə eləyir məni, mənim üçün xoşdur. Əslində, bu çətinliklər elə məni motivə edir. Çünki mən qarşıma qoyduğum məqsəd bu, hansı ki, o keyfiyyətli işlər görəcəm və ebi yox, indi gəlməsin onun geri dönüşü, amma bir neçə ildən sonra, bir neçə müddətdən sonra onun geri dönüşü gələcək, bu mənə xoşdur. Çünki mən sırf, valla, tam səmimi deyirəm, pul üçün yox, təbii ki, hamı istəyir. Mən də heç vaxt demirəm, yox, mən pul qazanmaq istəyirəm, əlbəttə, lap çox da qazanmaq istəyirəm, daha çox da istəyirəm, amma məqsəd o deyil. Məqsəd sırf sənət. Nə gözəl, yəni ki, bir tərəfdən qulaq astıqca heyran oluram söz nəsli mənasında. Bir tərəfdən də fikirləşəm ki, nə qədər sənə çətin olar. Yəni ki, amma yenə bir dənə söz deyim sənə, Tofiq. Bu o deməkdir ki, hər şey sən özünə eləyirsən və sabah bir üçün hər hansı bir uğruna heç kəs ortaq olmayacaq. Bunu sən çox gözəl bir şəkildə insanların qarşısında duracaqsan və deyəcəksən ki, bunu mən özüm eləmişəm. Kimsə minnətçi olmayacaqsan. Bax, belə əziz dostlar, bugünkü qonağım istedadlı insan Tofiq Hacıyev idi. Təkcə istedadlı olaraq, yəni nə ifaçı demirəm, nə rejissor demirəm, hamısından var Tofiq. Ona görə sənə bu yolda uğurlar arzulayıram. Çox sağ olun, minnətlərim. Çətin yoldu, çətin yoldu. Ümid edirəm ki, əminəm ki, sən bu yolda uğur qazanacaqsan. İnşallah, birlikdə. Uğurlar. Və dostlar, gəlin uzun qonağında görüşmək ümidiylə. Sağ olun. Belə
dəyərli izləyicilərimiz, yenidən qayıdırıq öz gözəl abu-havalı studiyamıza və maraqlı söhbətlərimiz davam edəcək. Çünki hal-hazırda düşünürəm xanımların çox marağına səbəb olan bir mövzudur. Şırlaqdan danışacağıq, daha dəqiq olsaq, şırlaqdan sonra dırnaqların bərpası. Əslində, əminəm ki, indi hal-hazırda müasir zamanda vaxtına qənaət etməyi sevən xanımlar əlbəttə şırlaqdan, belə deyim, daha qalıcı bir manikürdan istifadə edirlər, amma ondan sonra, məsələn, mütləq və mütləq bərpa olunmalıdır dırnaqlar. Çünki bir şırlakı dırnaqlarımızdan təmizləyib dərhal o birisini etmək əlbəttə dırnaqlarımıza ziyandır. Çünki onlar nəfəs almırlar və istədiyi kimi qidalana bilmirlər və o zaman əlbəttə qısa bir müddətdən sonra artıq qırılmağa başlayacaqlar. Ümumiyyətlə, sən necə düşünürsən? Manikürsuz hardasa bir neçə gün gəzə bilərsən, dırnaqlar belə deyim, bərpa olunsun. Məndə heç şillak yoxdur, manikür düzdür, qaydasına, səliqəsinə sözsüz fikir verirəm, amma yəni dırnaq boyasız çox rahat gəzə bilirəm. İndi bilmirəm, bəlkə də şillak elətdirəndən sonra artıq bir gün də gəzə bilməyəcəm. Çünki amma insan öyrəşir hər zaman baxımlı, gözəl dırnaq olsun. Amma hələ ki, bax, hələ ki elətdirməmişəm. Düşünürəm, bax, limondur, sonra sirkədir, dırnaqlar üçün xeyirli olan yoddur. Yəqin onlar şillakdan sonra bərpaya da xeyir eləyir, yoxsa necə? Eləyir, çox xeyirlidir əslində. Ümumiyyətlə, dırnağın sadəcə olaraq manikürsuz qalması belə artıq xeyirdir, çünki dırnağımız nəfəs alır. Amma bax, bu yaxınlarda deməli, bir gözəllik salonu var və onların səhifəsini izləyirəm. Deməli, dünən maraqlı bir paylaşım ediblər sırf dırnaqlarla bağlı. Çünki xanımlar bilir ki, ən çox salona gedərlər, məhz şılaq eləyirlər, fərqli dırnaq gel boyalarından istifadə edirlər. Deməli, parafin vannası ilə parafin baxımı idi və əlləri tamamilə parafinin içərisinə xanım deməli, içərisinə qoyur və bir müddət belə saxlayır. Daha sonra çıxartdıqdan sonra xüsusi bir deməli, paketin içərində saxlayır və bu bütün dərini qidalandırır və xanım mütləq qeyd elədi ki, bu prosedurda bizim dırnaqlarımız da mütləq boyasız olmalıdır və xüsusən siz şırlaq istifadə edirsinizsə, şırlaqdan azad olub gəlin, çünki bu nəinki dərimizə, eyni zamanda dırnaqlarımızı da çox yaxşı qidalandırır. Bax, parafinin dəri üçün çox xeyirli olduğunun mən də xəbərim var, eşitmişəm. Bu arada Sabina, şellakla bağlı mövzuya toxunmuşsan və mən xanımlarımıza sanki bir diqqət demək istəyirəm. İndi ağlıma bir fikir gəldi. Yaxın günlərdə bir dostum deməli hepatitdən analiz verib və çox şükür ki, yaxşı çıxıb nəticələr. Amma mütəxəssislər qeyd eləyiblər ki, son dövrlərdə xüsusən surətli dərəcədə deməli hepatitə yoluxanların sayı artıb. Səbəb isə məhz dırnaq, deməli dırnaqlarla əlaqədar şellak, gel elətdirən, manikür, pedikürə gedən insanlardır və salonlarda eyni zamanda mikroblading və permanent kosmetikasına da üstünlük verənlərdir ki, bunun nəticəsində durmadan hepatit səndimə yayılmağa başlayıb və son dövrlərdə ən çox yayılan xəstəliklərdəndir. Ona görə də mən təhlükəlidir. Tamamilə çox təhlükəlidir və mən tamaşaçılardan xahiş eləmək istəyirəm. Bir dəfə ilə heç nə olmaz deyə düşünməyin. Mütləq əgər hara gedirsinizsə özünüzə şəxsi olan vasitələri aparın ki, həmin mütəxəssislər, həmin salonda işləyən insanlar sizi məhz özünüzün sahib olduğunuz alətlərlə necə deyərlər, həm manikür eləsinlər, həm də pedikür eləsinlər. Bir də bəzən olur salonda işləyən xanımlar deyirlər ki, yox mən bunu təzəcə sterilizə eləmişəm. Amma o bir sterilizə, səhv eləmirəmsə, 2 saatdan daha çox müddətə təmizlənmə, 2 saatdan daha çox həmin aparatda qalmalıdır ki, kifayət qədər yaxşı sterilizə olsun. Tamamilə doğrudur və bütün yəni bunların nəticəsində son dövrdə ən çox yayılan xəstəlikdir hepatit. Və məsələn, hal-hazırda vurğuladın ki, xüsusi olaraq o alətlərdən daha çox məsələn insanlar xəstəliyə yoluxur, amma maraqlı məqamdır ki, məsələn, biz manikura gedərkən əgər o bizi belə deyim, yaralamırsa və qan gəlmirsə, o zaman da yəni ola bilərmi? Yəni, həmin xəstəliyə yoluxa bilər? Hə, bax, Sabina, çox adam məhz çünki belə... mən fikir verirəm, qan gəlmədsə, demək ki, qanımla heç bir, belə deyim də, münasibət olmadı və hər şey yaxşıdır. Yəni, adətən onunla özümü rahatlayıram. Qanla keçir o xəstəlik. Sən tamamilə doğru deyirsən. Amma biz hər dəfə buna əmin ola bilməyəcəyik ki, o usta bizim əlimizi yaralamayacaq. Və yaxud da ki, məsələn, o hansısa virusun keçir əlimizə və məsələn biz onu ağız yolu ilə da özümüzə yoluxdura bilərik. Yəni təkcə ən qorxulusu qandan keçməkdir, amma yəni qan olmadan da keçmək xüsusiyyətləri var, yoluxma riski var, tamamilə doğrudur. Bax, belə dəyərli xanımlarımız, şırlaqdan başladıq və Aytən çox maraqlı bir məqama toxundu. Düşünürəm, buna da çox diqqətli olmalısınız. Hal-hazırda isə gəlin bəzənib düzənməyi və xüsusən də dırnağımıza düzgün qulluğu öyrənək.
Artıq uzun zamandır bir çoxlarının üstünlüyü verdiyi qeyllakların dırnaqlara mənfi təsir etdiyini demək olar ki, hamı bilir. Lakin buna baxmayaraq, bu prosedur çox populyardır. Bir çox insanlar prosedurun həqiqətən ziyanlı olduğunu yalnız dırnağın şıllaqdan sonraki vəziyyətini gördüyü zaman anlayırlar. Belə ki, bu prosedurdan sonra dırnaqlar çox kövrə və qatlanan olur. Bu sözətdə sizə şıllaqdan sonra dırnaqları necə bərpa etmək lazım olduğu haqda məlumat verəcəm. Zeytun yağı. Adətən şıllaqın təmizlənməsindən sonra dırnaqlar cilalanır. Məhz bu səbəbdən onlar kövrək və tez sınan olurlar. Onların möhkəmləməsi və bərpa olunmasına zeytun yağı köməkçi olacaq. Belə ki, yağı otaq temperaturuna qədər mikrodalğalı sobada və ya isti su vannasında qızdırın. Əllərinizi o məhluğa salaraq hər birini 10 dəqiqə saxlayın. Bu prosedurub bir həftə ərzində gündəlik olaraq etməklə siz gözə görünən nəticəyə nail ola bilərsiz. Sağlam qidaya da toxunmaq istəyirəm. Orqanizmin sağlamlığı tam olaraq nə yediyimizdən asılıdır. Dırnaqların sağlamlığı üçün bu çox önəmlidir. Qida rasionunuzu zülal, mineral duzlar və A, S, Y, D vitaminləri ilə zəngin etməyə çalışın. Limon suyu. Dırnaqların bərpa olunması üçün dırnaqlara limon suyunu sürtüb 2-3 dəqiqə saxlayın. Sonradan su ilə yuyun. Tərkibində olan C vitamini dırnaqlara sağlam görkəm, efir yağları isə onlara möhkəmlik verəcəklər. Yod setkası dırnaqların kifayət qədər tez bərpa olunmasını təmin edir. Gecə yatmazdan öncə pambıqla hər dırnağın üzərinə az miqdarda yod sürtün. Səhər sarımtıl rəng itəcək, dırnaqlar isə möhkəmlənəcək. Dəniz duzu dırnaqların möhkəm, sağlam görkəmli olması və qatlanmaması üçün istifadə olunan dəniz duzlu vannalar qısa zaman ərzində yaxşı nəticəyə nail olmanıza köməkçi olacaq. Bir xörək qaşığı duzu az miqdarda su ilə qarışdırıb, əllərinizi bu məhlulda 10 dəqiqə saxlayın. Prosedurun sonunda qidalandırıcı kremdən istifadə etməyi unutmayın. Bu prosedur həftədə 2-3 dəfə oluna bilər. Parafin vannalardan da biraz danışaq. Salonlarda çox populyar prosedur olan parafin vannalardır ki, onun sayəsində qabıq vermə və mikro çatlardan azad olub, dırnaqlarınızı xeyirli mikroelementlərlə qidalandırıb, əl dərisinin qocalmasını zəiflədə bilərsiniz. Parafin terapiyasının seansı 20-25 dəqiqə çəkməsinə baxmayaraq, nəticəsi uzun müddət saxlanılır. Xüsusi örtüklər. Dırnaqların ən asan bərpa olunma yolu xüsusi örtüklərdir ki, qısa zaman ərzində sizə köməkçi ola bilərlər. Sadəcə onları aldıqda tərkibinə diqqət yetirmək lazımdır. Tərkibində kalsium, vitamin, minerallar və ipək lifləri olan örtüklər qısa zaman ərzində dırnaqlarınızı möhkəmləndirib, kövrəkliyi aradan qaldırıb və onlara sağlam görkəm bəxş edəcək. Kutikullar üçün yağı da unutmayaq. Bu yağlar dırnaqlardan nəmin itirilməməsini təmin edir və bununla onlara sağlamlıq bəxş edir. Bu proseduru daimi olaraq istifadə edənlər isə dırnaq mayasının ilişməsi və dırnağın sarımtıl rəngdə olmasından azad olacaqlar. Bax belə, dəyərli xanımlar, artıq nəinki özünüz bəzənib, əllərinizə və dırnaqlarınıza da düzgün qulluq etməyi öyrənəcəksiniz. Bizimlə bərabər hər zaman bəzənib düzənin ki, bəzəkli görünəsiniz. Dadlı rubrikamıza məqamı gəldi çatdı, belə ki, desertdə südlü səhər yeməyindən danışacaq. Südlü məhsullar çoxlarının xoşuna gəlir, amma süd əslində orqanizm tərəfindən çox çətinliklə həzm olunan bir ərzaqdır. Ona görə də südlü məhsullardan istifadə edərkən, məsələn, üzərinə darçın əlavə edərək bu fəsadı aradan qaldırmaq olar. Ümumiyyətlə, düşünürəm, hər bir insan, düzdür, biz son zamanlar işə və yaxud dərsə gedərkən insanlar bəzən, belə deyim, artıq səhər yeməyindən vaz keçirlər, amma mütəxəssislər, dietoloqlar dəfələrlə bunu vurğuluyor ki, səhər yeməyi mütləqdir və hal-hazırda xüsusən də süddən olanda düşünürəm, ümumiyyətlə, süd məhsullarını mən çox sevirəm və səhər adi belə, məsələn, bir fincan və yaxud bir stəkan süd içsəm, isti su, xüsusən də qışda, mənə çox yaxşı təsir eləyir və əslində çox sevirəm. Südlü yeməkdirsə və yaxud südlü səhər yeməyi
yeməkdirsə, ümumiyyətlə bütün günü əhvalım gözəl olacaq. Və deməli, səhər yeməklərindən danışarkən istəyirəm bir maraqlı məqamı həm sənə, həm izləyicilərimizə çatdırım. Deməli, ən bahalı səhər yeməyi olub. Deməli, 2003-cü ildə İsveçrədə və deməli, restoran çox maraqlıdır ki, hündür bir dağda fırlanan bir restorandır və milyonçular orada səhər yeməyi edib. Deməli, səhər yeməyinin qiyməti 600 min avro olub və süfrəni fərqli-fərqli delikatəslər bəzəmişdir və təsəvvür elə bu görüntünü hansısa uzun bir, böyük bir zirvədən baxırsan, restoran fırlanır və sən orada səhər yeməyi edirsən. Ləh, bizim teleqülləyə oxşadı biraz o restoran fırlanır. Əslində, hə, nəsə oxşarlıq var. Düzdür. Bakıda da belə gözəl yerlər var sözsüz ki, bu arada deməli, bir səhər yeməklərindən danışdıq. Mən fikirləşim ki, bax, məsələn, bugün mən qrimdən yuxarı qalxarkən və gördüm ki, Sabina xanım mənim üçün bir səhər yeməyi olaraq bir bulka orada qoyub və bunu çox belə gözəlcəsinə mənə təqdim elədi. Fikirləşirəm ki, fərqi yoxdur səhər yeməyində o südün içərisinə nə əlavə eləyirsinizsə eləyin. Əsas biraz sevgi əlavə eləsəz, onda o südü təqdim etdiyiniz insana da o süd daha şirin gələcək və gün boyu əhval-ruhiyyəsinin yaxşı olmasına səbəb olacaq. Ona görə də elə sevərək sizə deserti təqdim eləyirik. Qida insanın enerji mənbəyi olduğu üçün səhərimizi də dadlı və sağlam qidalarla başlamamız çox önəmlidir. Səhər yeməyinin vacibliyini hamımız bilirik. Çünki nə yediyimiz bizim gün ərzində əhval-ruhiyyəmizə, eləcə də həyat tərzimizə təsir edir. Səhər yeməyinə yenidən gəlincə isə o həm dadlı, həm də tez hazırlanan olmalıdır. Bugünkü desert rubrikamızda sizə dadından doymayacağınız bir resept təqdim edəcəyik. Bu reseptin üstünlüklərindən biri də onun çox diqqət tələb etməməsi, həm də hazırlanan zaman yanında olmağınızın gərəkməməsidir. Bir sözlə, vaxtınıza qənaət etmiş olacaqsınız. Beləliklə, qaba 4 yumurta sındırıb 2-3 dəqiqə mikserlə qarışdırırıq. Eyni zamanda sobanı qoşub isidirik. Yumurtaya 1 litr süd, 1 çay qaşığı duz, 1 çay qaşığı şəkər əlavə edib yenə qarışdırırıq. Bundan sonra 450 mg ələnmiş un və 1 xörək qaşığı bitki yağı da əlavə edib qarışdırırıq. Alınan xəmirimizi soba qabına boşaldırıq. Öncə ən yüksək odda 15 dəqiqə ərzində, sonra isə dərəcəni biraz azaldıb, daha 15 dəqiqə bişiririk. Səhər yeməyimiz hazırdır və ən əsası, bu səhər qəlyanaltısını siz həm isti, həm də soyumuş şəkildə yiyə bilərsiniz. Nuş olsun! Sabina, şəkil çəkdirəndə belə duran qızlarla ara necədir? Əslində, çox maraqlı məqamdır və gülməlidir, çünki adətən düzdür. Bəzən görürsən ki, kimsə şəkil çəkdirəndə o formada üzünü edir və düşünürəm, bu daha çox xanımlar bunu edir və hətta duck face bir ara belə bir adlanırdı. Sanki dodaq nahəvi daha belə deyim, önə çəkirsən və aram belədir, bir ara hətta özüm deyilirdim, belə deyərdim Aytan. Hətta utan-utan əddi, nə amma sanki. Hə, deməli, əslində, bu hesab olunur ki, biraz şizofrenikliyi əlamətdir, amma mütəxəssislər qeyd edirlər ki, sən demə bu çox yaxşı üz fitnesiymiş. Belə ki, bizim deməli, burun və ağız ətrafı qırışlar hesab olunur. Hansı ki, bu qırışlar dərinləşəndə insan azı 10 yaş daha yaşlı görsənir. Deməli, bu qırışların əməli gəlməməsi üçün, bax, yaxşı üz fitnesi, üz yoqası hesab olunur dodaqları belə eləmək. Hətta bir kosmetolog mənə söyləmişdi, çünki hər zaman güləndə, ümumiyyətlə təbəssüm eləyəndə tam rahat, sərbəst gülürəm və emosiyalarımı çalışıram saxlamayım. Amma, məsələn, kosmetolog söyləmişdi ki, güləndə məhz elə o mimik qırışların çoxu məhz ürəkdən güləndə əmələ gəlir. Məsələn, göz ətrafı və yaxud dodaq üstü qırışlar və məsləhət gördü ki, məsələn,
bu şəkildə edərək lazımdır və çalışır, düzdür çalışıram, daha yaxınlarımın arasında insan bunu eləyə bilər. Amma hansısa belə deyim, ictimaiyyətdə və yaxud da cəmiyyətdə insanların arasında axı bunu etmək mümkün deyil. Ona görə çalışıram, izləyicilərimizə məsləhət görərdim ki, üz fitnesindən istifadə etsinlər, evdə ən azı bir 15-20 dəqiqə etsinlər, düşünürəm çox faydalı olar və eyni zamanda üzdə də hər kəs bilir ki, xüsusi əzəlləri var və onlar da zaman ötdükdən sonra artıq boşalır, dəri sallanması əmələ gəlir. Odur ki, bax belə düşünə bilərsiniz ki, fitness insan gedir, özü idman edir, amma yox, üzümüzün də idmana ehtiyacı var imiş. Və üzdə olan əzəllər səndimə ən tənbəl əzəllər hesab olunurlar. Ona görə də, məsələn, bəzən hətta bizim boynumuzda olan əzəllər də belədir ki, o yaşlanmaq ilk elə boyunla meydana çıxır. Bir də mən fikirləşirəm ki, siz 15 dəqiqə deyib qorxmayın, əvvəldən hətta saniyələrlə belə başlasaz üz fitnesi ilə məşğul olmaq, ondan sonra gün ərzində 2, 3, 4 dəqiqə belə artıq kifayət eləyəcək. Və Sabinanın kosmetoloqunun ona dediyi sözlərə fikir verməyin, belə ki, əgər gülmək istəyirsinizsə, gülün, bütün emosiyalarınızı göstərərək, çünki doğrudan da gülərək şəfəq saçacaqsınız və güldükdən sonra üzünüzdə yaranan qırışlar isə, qırışlardan isə azad olmaq istəyirsinizsə, onda bax özünə baxa baxırsınız və orada üz fitnesi ilə siz də məşğul olursunuz. Plastik əməliyyatsız yaşından çox cavan qalan məşhurlardan danışacağıq. Çoxları elə bilir ki, 48 yaşlı Jennifer Lopez, 36 yaşlı Vera Brejneva, 48 yaşlı Jennifer Aniston və 45 yaşlı Gwyneth Paltrow cavan qalmaq üçün üzündə plastik əməliyyatlar aparıb. Amma bu, belə deyil. Əslində, bu məşhurlar gözəlliyini üz fitnesinə borçludur. İnyeksiyalar və bahalı kosmetik prosedurlar tarixə düşə bilər, çünki indi dərinin vəziyyəti üz məşqlərindən asılıdır. Elə Viagra qrupunun keçmiş solisti, aktrisa aparıcı Vera Brejneva üz fitnesinin böyük pərəstişkarıdır. Üz gimnastikası ona kömək edir ki, mimik qırışlarla mübarizə aparsın və dərini tonusda saxlasın. Vera mütəmadi olaraq fitneslə məşğul olub və ümumiyyətlə öz sağlam həyat tərzi fəlsəfəsini təbliğ edir. Hesab edir ki, üz məşqlərinin əsas qaydası hərəkətləri davamlı şəkildə yerinə yetirməkdən ibarətdir. Planetin ən gözəl qadını titulunu qazanan aktrisa Gwyneth də üz idmanını sevən və onun effektinə inanan məşhurlar cərgəsindədir. Aktrisanın sözlərinə görə, unikal metodika ona ağız ətrafında əzəllərini möhkəmlətməyə kömək edir və mimik qırışlar onun üçün qorxulu deyil. Təbii gözəllik pərəstişkarı kimi tanınan aktrisa Jennifer Aniston etiraf edir ki, üz məşqləri ona dərisinin elastikliyini qorumağa kömək edir. Bundan başqa Jennifer öz emosiyalarını həmişə nəzarət edir. Daxilən dolu olsa da, zahirən sakit və ciddi olmağa çalışır. Jennifer Lopez də öz gözəlliyini ciddi cəhdlə qoruyur. Bunun üçün o hər gün 15 dəqiqəlik üz hərəkətləri tətbiq edir. Bundan başqa onun gündəlik gözəllik proqramına qatıq maskası, yaşıl çay, bal da daxildir. İnsanların robotlaşmasından hamı narazıdır. Buna səbəb isə texnika aləmin inkişafını göstərirlər. Amma elə bir zamanada yaşayırıq ki, texno dünyadan uzaq düşmək, ayrı düşmək sanki biraz ayıbdır. Ona görə də bizə yaxın əyləşin və Texno News izləyək. Bugün internetdə AirPods 2 naqidsiz qulaqlığı barəsində məlumatlar ortaya çıxıb. Belə ki, MySmartPrice saytının verdiyi məlumata əsasən, AirPods 2 qulaqlığı mütləq şəkildə Bluetooth 6 sertifikatını əldə edib. Sertifikatda yenilənmiş qulaqlıq barəsində bəzi məlumatlar aşkar edilib. İnternetdə ortaya çıxmış siyahıda iki model nömrəsi əks olunub. A2031 və A2032. Həmin modellərin təsvirlərində qeyd olunub ki, cihazlar Bluetooth 5.0 protokoluna sahib olacaqlar.
Bu demək deyil ki, AirPods 2 qulaqlıqları yaxın zamanda satışa çıxacaqlar. Lakin artıq indidən məlumdur ki, Apple şirkəti keçən il təqdim etmiş olduğu naqilsiz qulaqlıqların təkmilləşdirilməsi üzərində çalışır. Hər halda sızdırılmış bu məlumat sayəsində biz artıq dəqiq bilirik ki, AirPods 2 Bluetooth 5.0 protokolunu əldə edəcək. Baxmayaraq ki, Bluetooth 5.0 protokolu qulaqlıqların səs keyfiyyətinə təsir etməyəcək. Qulaqlıqların çalışma diapazonuna və bateriyaların çalışma müddətini uzadacaq. AirPods 2-nin gələn ilin mart ayında təqdim olması gözlənilir. Belə dəyərli izləyicilərimiz, əgər şov biznes xəbərlərini səbirsizliklə gözləyirdinizsə, onda sizə yaxşı xəbərim var, çünki hal-hazırda maqazin bölümündə sizə məhz şov biznes aləmindən maraqlı və faydalı məlumatları paylaşacaq. Hal-hazırda istəyirəm çoxunun sevdiyi və Hollywood belə deyim, aktrisasından danışım, söhbət Julia Roberts-dan gedir. Mənimsə heyran olduq. Doğrudan da mən də heyranam bu xanıma və uzun müddətdir bu xanımı heç bir filmlərdə görmürdük, çünki o serialda çəkilirdi və nəhayət çoxdan da səbirsizliklə gözlədiyimiz Incoming serialı artıq öz təqdimatını keçirir. Və deməli, Julia Roberts artıq 51 yaşındadır, amma təqdimatdan öncə maraqlı odur ki, bir şouya qatılıb və eyni gündə iki fərqli obrazda görüntülənib, deməli, və saçlarını da çox maraqlıdır, indi dəbli olan çəhrayı rəngdə boyayıb və deməli, əynində də qeyd olunur ki, qara dərili şalvar, qara pencək və qara köynək olub. Hətta onun sevənləri və pərəstişkarları söylüyürlər ki, o rock ulduzlara oxşur, onun bax belə maraqlı rock obrazı var idi həmin gün. Amma o çəhrayı saçlarını heç bəyənmədim. Julia Roberts-in təbiiliyi məni özünə heyran edir və deməli, jurnallarda aparılan müsabiqəyə görə Julia Roberts dünyanın ən gözəl gülən qadınları sırasında yer alırdı. Amma mənə elə gəlir ki, bax, Julia Roberts dünyanın ən gözəl gülən qadınlarının içərisində məhz birincidir. Mən onun gülüşünü çox bəyənirəm. Çox kompleksizdir onun gülüşü. Çox kompleksizdir. Bir də deməli, belə bir fraza var. Deyir ki, hər bir qadının deməli, qüsurları əslində onun özəlliyidir. Və əgər sən bu özəlliyini qabarda bilirsənsə, onda bu gözəllik kimi sənə qayıdır. Bax, mən düşünürəm ki, Julia Roberts-in də bax, bu özəllikləri, tutalım ki, məsələn, onun çox ağız aparatının çox iri olması, məsələn, dişlərinin hamısının görsənməsi, 32 dişinin də görsənməsi falan. Yəni, bunlara bax, heyranam və fikirləşəm ki, bu özəllik də onu gözəl eləyən. Tamamilə razıyam və ümumiyyətlə düşünürəm, bu aktrisanı məhz xüsusi olaraq onun təbəssümünə görə sevirlər və hal-hazırda maqazin bölümündə gəlin baxaq, Leyla bizə daha nələr danışacaq. Rihanna Amerika prezidenti Donald Trump barədə açıqlama verib. Pop ulduz prezidentin seçki qabağı keçirdiyi mitinglərdə onun mahnısını səsləndirməsinə etiraz edib. Rihanna, nə mənim, nə də pərəstişkarlarımın belə faciəvi mitinglərdə yeri var, deyə Twitter hesabında bildirib. Qeyd edək ki, bir müddət əvvəl ifaçı Pharrell Williams-da Happy mahnısını mitinglərdə səsləndirən Donald Trumpa məktub ünvanlamışdı. İsveçin məşhur müğənnisi Arash Azərbaycana gələcək. Bu barədə xalq artisti Emin Ağalarov Instagram səhifəsində məlumat verib. Bəstəkar müğənni qeyd edib ki, o gələn il Bakıda keçiriləcək Jara 2019 Beynəlxalq Musiqi Festivalında çıxış edəcək. Xatırladaq ki, Emin Ağalarov Qriqor Ilyaps, Sergey Kajevnikovun təşkilatçılığı ilə keçirilən gecə 25, 26, 27 və 28 iyun tarixində baş tutacaq. Qeyd edək ki, Araş müğənni Aysel Teymirzadə ilə Azərbaycanı Eurovision 2009 mahnı müsabiqəsində təmsil etmiş, 3-cü yerin sahibi olmuşdular.
Azərbaycanlı müğənni Mina Hüseyin O Səs Türkiyə yarışmasına qatılıb. İfaçı gecədə Türkiyənin Qara Dəniz bölgəsinə məxsus məşhur Nayino türküsünü ifa edib. Minanın ifasına münsif kürsündə əyləşən sənətçilərdən Seda Sayan, Bəyazıt Öztürk və Murad Boz dönüb. Müğənni yarışmaya Seda Sayanla davam edəcəyini açıqlayıb. Qeyd edək ki, Mina Azərbaycanda Dropban, Hər şey istəyirəm mahnıları ilə tanınıb. Türkiyədə yaşayan Azərbaycanlı müğənni Günel Zeynalova sözləri və musiqisi özünə aid olan Bir Adam Var adlı mahnısını klip çəkdirib. Ekran işinin çəkilişlərində ifaçı evindəki pianodan istifadə edib. O açıqlamasında qeyd edib ki, bu onun cehizidir. Qeyd edək ki, lirik mahnı Türkiyədə lentə alınıb və rejissor İrem Haykır tərəfindən ekranlaşdırılıb. Belə dəyərli izləyicilərimiz, hal-hazırda isə təklif edərdim ki, biz söz ehtiyatımızı zənginləşdirək. Bunun üçün nə etmək lazımdır? Əlbəttə, bizim Azərbaycan türkçəsinə bölümünü diqqətlə izləmək. Prinsip hər hansı bir nəzəriyyənin, təlimin, əqidənin, dünya görüşünün, elmin və s. əsas müddəası, çıxış nöqtəsi. Status quo hərfi mənası mövcud olan vəziyyət deməkdir. Beynəlxalq hüquqda mövcud olan yaxud müəyyən məqamda mövcud olmuş, faktiki və ya hüquqi vəziyyəti ifadə eləmək üçün işlədilən termin. Sərgi cəmaata göstərilmək üçün müəyyən qayda qoyulmuş, ya asılmış sənət nümunələri və ya onların nümayiş etdirildiyi yer. İdman – orqanizmi inkişaf etdirmək və möhkəmləndirmək məqsədini güdən bədən hərəkətləri, idman məşğələləri, idman oyunları, idman meydançası və ya idman ustası. Tendensiya – meyil, fikir, ideya gedişatı, təmayül. Virtual turda bu dəfə sizi İstanbul körpülərinə səyahət aparacaq. Mən əvvəlcədən sizə deyim ki, necə oldu bu mövzu yarandı. Deməli, Yeganə xanım dünyadakı ən uzun, ən gözəl körpülərdən danışırdı və hesab elədi ki, İstanbul körpüləri də, bax, bəzi məsələn olsun, bu İstanbul boğazı, hansı ki hamıya məşhurdur, onu da ora daxil etsin. Sonra baxdı ki, İstanbul əslində körpüləri xüsusən ayrıca işlənməli bir mövzudur və beləliklə biz bunu ayrıcana sizə təqdim edirik. Deməli, İstanbul boğazından danışmaq istəyirəm. İstanbul körpüləri deyərkən mənim gözümdə Bunun qabağında əvvəlcə o canlanır. Qara dəniz və Marmara dənizini bir-birinə bağlayan su keçididir. İstanbul boğazını, məncə İstanbula gedib İstanbul boğazını görməyən adam və İstanbul boğazında təknə gəzintisi deyirlər. Eləməyən insanlara heç rast gəlməri. Sabin isə daha həvəslə baxacaq bu rubrikamıza. Ona görə ki, yaxın günlərdə İstanbula səfəri gözlənilir. Bəli, dəyərli izləyicilərimiz və ümumiyyətlə, bax, düşünürəm, səyahət etməyi sevən insanların belə bir xüsusiyyəti olmalıdır. Hara gedəcəyinizi əvvəlcədən təbii ki, təyin edirsiniz, amma mütləq orada gəzməli yerləri də araşdırın. Çünki, məsələn, mən Gürcüstana gedəndə əslində spontan oldu, getdim və sonra çox təəssüfləndim. Çünki bəzi çox maraqlı yerləri hətta gəzə bilmədim. Artıq evə gələndən sonra araşdırmağa başladım və gördüm ki, sən demə gör nə qədər gəzməli və görməli yerlər var idi, mən isə onları qaçırtdım. Ona görə İstanbula gedəndən sonra mütləq düşünürəm, bunu dəyişəcəm və əlbəttə İstanbulu artıq elə bizim yeganənin sayəsində də öyrənəcəyik və ümumiyyətlə körpülər dedikdə yalnız körpülərdən əlavə orada çoxlu gözməli, gəzməli və görməli yerlər var. Yerə baxdan sarnıcına bax mütləq gedərsən, onu qeyd edeyim İstanbulda. Aha, bax bunu da mütləq yadımda gedərsən. Saxlayacağım. Aha. Beləliklə, çantalarınızı yığın və birlikdə İstanbul körpülərinə səyahətə gedək. Alın.
İstanbul, Avropa və Asiyanın təbii sərhəddində yerləşən unikal bir şəhərdir. Bosfor boğazının iki yerə ayırdığı İstanbulun bir hissəsi Avropa qitəsində, digər hissəsi isə Asiyada yerləşir. Hələ antik dövrdə Bosforun sahillərini bir-birinə birləşdirmək üçün müxtəlif körpü layihələri təklif olunurdu. Bosfor üzərindən ilk körpü layihəsi eradan əvvəl 6-cı əsrə aiddir. Bosfor üzərindən keçərək İstanbulun fərqli sahillərini birləşdirəcək layihələr 20-ci əsr boyu tez-tez gündəmə gəlirdi. Lakin uzun müddət bu ideyalar Türkiyə Respublikasının maliyyə çatışmamazlığı səbəbindən baş tutmurdu. Bosfor körpüsü 1973-cü ilin oktyabrında Türkiyə Cumhuriyyətinin yaranmasının 50 illiyi münasibəti ilə açılan ilk asma körpüdür. 165 metr hündürlüyündə iki polad dirəyə söykənən körpü 1560 metr uzunluğunda, 33 metr enində və 200 milyon dollar dəyərindədir. İnşaat işlərini Türkiyə, İngiltərə və Almaniya şirkətlərindən ibarət konsorsium icra etmişdi. Bosfor körpüsü İstanbulun Avropa hissəsindəki Ortaköy rayonunu Asiyada yerləşən Abdullah Ağa rayonu ilə birləşdirir. Sudan Bosfor körpüsünə qədər 64 metr məsafə olduğu üçün müxtəlif ölçülü gəmilər sərbəst şəkildə Qara dənizdən Aralıq dənizinə və əks istiqamətə keçə bilirlər. Hər gün körpünü 250 mindən çox avtomobil, 500 mindən çox insan keçir. Avtomobil hərəkətinin pullu olmasına rəğmən, körpüdəki piyada yolları bağlıdır. Buna səbəb körpüdən tez-tez intihar məqsədi ilə istifadə olunmasıdır. Sultan Fatih Mehmet Körpüsü İstanbulda inşa edilən ikinci asma körpüdür. İkinci Bosfor körpüsü kimi tanınan bu körpü, şəhərin Rumeli Hisarı və Anadolu Hisarı səmtlərini bir-birinə birləşdirir. Fatih Sultan Mehmet Körpüsü 88-ci ilin mayında İstanbulun Osmanlılar tərəfindən fəth olunmasının 535-ci il dönümündə açılmışdı. Bu körpü Bosfor boğazının ən dar yerində inşa olunub. Polad körpünün uzunluğu 1510 metr, eni isə 39,4 metrdir. Dənizdən körpüyə qədər olan 64 metr məsafədə gəmilər hərəkət edə bilir. Fatih Sultan Mehmet Körpüsü də avtomobillər üçün pulludur. Hər gün statistikaya görə körpüdən 150 min avtomobil və yarım milyon sərnişin keçir. 3 ilə tikilən və 160 milyon dollara başa gələn Fatih Sultan Mehmet Körpüsü İstanbulun ən mənzərəli yerlərindən birində yerləşir. Sultan Səlim Yavuz Körpüsü Bosfor boğazı üzərində inşa edilən sayca 3-cü və sonuncu körpüdür. Avqustun 26-sında təntənəli açılış mərasimi keçirilən körpünün uzunluğu 2164 metr, hündürlüyü 322 metr və eni 59 metrdir. 3 il ərzində inşa edilən megalayihəyə 3 milyard dollar vəsait xərclənib. Ehtimal olunur ki, Sultan Səlim Yavuz körpüsündən hər gün azı 135 min avtomobil istifadə edə biləcək. İstanbulun Avropa hissəsindən Asiya hissəsinə keçmək üçün 3,4 dollar ödəməli olacaq sürücülər əks istiqamətdə pulsuz hərəkət edə biləcək. Türkiyə rəsmilərinin bəyanatlarından və ekspertlərin rəylərindən belə anlaşılır ki, yaxın illərdə İstanbul və Mərmərə regionunda yeni nəhəng infrastruktur layihələri həyata keçiriləcək və İstanbul Avropa ilə Asiyanı birləşdirən böyük nəqliyyat, logistika və tranzit mərkəzi olacaq. Beləliklə, xanımlar və cənablar, əgər siz bir saat ərzində bizi izləmişsinizsə, hal-hazırda verişin sonuna çatmışıqsa, deməli, bu bir saat sizin maraqlı oldu və düşünürəm ki, növbəti verişlərimiz də sizə maraqlı olacaq və bu maraqlı verilişi isə bütün komanda sizə təqdim edir. Siz isə bizi izləməyi unutmursunuz. İzləmək demişkən, bizim hal-hazırda görürsünüz Instagram və Facebook platformaları, oradan bizi izləyə bilərsiniz. Hətta YouTube kanalımız var, verilişimizi bütünlüklə oradan da baxa bilərsiniz. Bu bir saat vaxt ərzində isə sizinlə mən Aytən və Sabina ilə həmsöhbət. Bəli, dəyərli izləyicilərimiz və düşünürəm sizə də bizimlə həmsöhbət olmaq çox maraqlı oldu və faydalı oldu. Mən isə öz növbəmdə bugünkü geyimimizə, Aytənin və mənim çox gözəl və dəbli geyimlərimizə görə hər zaman olduğu kimi Bahar Butika təşəkkürümüzü bildirir. Şəhərin düz mərkəzində yerləşir, hal-hazırda onların səhifəsini də görürsünüz. Bəyənib gedib siz də bax belə gözəl və dəbli geyimlər ala bilərsiniz. Növbəti buraxılışlarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Salamat qalın. Hələlik.